müəllimlərdir, eyni zamanda burada iştirak edənlər də müntəzərdir. Xalidə xanım, mən təbrik edirəm sizi. Həqiqətən siz çox fədakar bir qadınsınız, fədakar bir insansınız. Allah Teala insanları yaradıb, Allahın insanları yaratmaqda qayəsi onları tək yaşamağı deyil, eyni zamanda yaşar yaratmalarıdır. Amma yaşar yaratmağı hər adam bacarır. Onu bacaranlardan da biri də siz və sizin kimilərdir, yəni şairlər, yazıçılar və s. Mən sizi yaxından tanırım, siz mənim doğmamsınız. Yəni mən sizin gözəl bir ailə başçısı, xanım olduğunuzu, ana olduğunuzu, həyat yoldaşı olduğunuzu, qonşu, dost və s. olduğunuzu bilirəm. Və eyni zamanda sizin yaradıcılığınızı da, yəni, belə deyək, bacardığım qədər izləyirəm və görürəm ki, bu qısa bir zaman ərzində siz çox böyük irəliyə gəldiniz. Yəni, bu qısa zaman ərzində artıq sizin səfərinizdə 5-ci kitabınızın təqdimatıdır, 6-cı. Hətta mən birini nəzərdən qaçırmışam və jurnalları da siz çıxardısınız. Və bu kitabda o qədər dəyərlidir, maddi baxımdan dəyərlidir və heçəli alanda görürsünüz, keyfiyyətlidir. Amma mən bunu maddi yox, belə deyək də, poeziya baxımından, tarix baxımından, mədəni his baxımından və s. çox dəyərli kitab hesab edirəm. Çünki mən tam da olmasa bu kitabı nəzərdə yetirmişəm. Burada həm ədəbi incilər hissimiz var, həm bizim tariximiz var, tarixi yaddaşımız var, millilik var və yəni demək olar ki, bu bizim həqiqətən də kitabın adı elə çox düzgün seçilib, ədəbi incilərdir. Təəssüflər olsun ki, bu Azərbaycan milləti, xalqı dünyada ən az kitab oxuyanlar sırasındadır. Yəni çox təəssüflüsüyle mən bunu qeyd edirəm. Belə deyək də, yəni axırıncı sıralarda Hindistan ən çox oxuyanlardır. Pakistan da, Afganistan da, Bangladeş da və s. Amma belə bir zamanda sizin kimi, belə deyək də, bu poeziya adamlarının bu cür fəaliyyətlə məşğul olması, yəni bu cür kitablar ortaya ərsəyə gətirilməsi, bu həqiqətən əvəzi olunmaz bir fəaliyyətdir. Yəni bu gün mən çox istəyərdim ki, bizim bu cavan nəsil bu kitablardan bəhrələnsin, oxusun. Yəni Peyğəmbərimizin hədisi var, deyil, Allah tərəfindən insana verilən lütflərdən biri də onun gözəl danışmağı, danışıq qabiliyyəti olmalıdır. Gözəl danışmaq üçün çoxlu kitab oxumaq lazımdır. Poeziya ilə məşğul olmaq lazımdır. Yəni, düzdür, burada mən çətindir burada danışmaq. Burada şairlər, yazıçılar, hamısı möhtəbər insanlardır, alimlərdir. Amma mən özüm uşaq vaxtı çox kitablar oxumuşam. Bu gün təəssüflər olsun ki, biz məsələn ətrafımızda olanlara verirsən bir vərəqli imla yazsın, görürsən orada bir 15 dənə səhv çıxır. Niyə? Çünki kitablar oxunmurlar. Oxumaq lazımdır. Yəni biz bu çox məmnunu təəssüf hissilə qeyd edirəm. Yəni bu gözəl danışığın olması üçün kitablar olmalıdır, oxunmalıdır.